Rusiya silahlı qüvvələri Xarkov vilayətinə İskəndərimlə zərbə endirib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə zərbə endirilən nöqtə əcnəbi muzluların müvəqqəti yerləşdirilmə məntəqəsi olub. Raket zərbəsi nəticəsində 100 nəfərin öldüyü, onlardan 40-ının əcnəbi olduğu bildirilir. Qeyd edək ki, 23 iyulda da Rusiya Müdafiə Nazirliyi Xarkov vilayətinin Dərgəsi kəndində təlimatçıların və muzluların yerləşdiyi məntəqəyə zərbə endirdiyini, 50 əcnəbi təlimatçının öldüyünü bildirmişdi.